burada da malı eləsinə verirlər ki, qapısında ferması olana, çoxlu malı, heyvanı olanlara mal verirlər, kasıba vermirlər bu Göyçə rayonunda. Kanalımıza Göyçay rayon sakini Əli Əhmədov müraciət edərək deyir ki, o 4 az yaşlı uşaq atasıdır. Ailəsini dolandırmaq üçün Göyçay rayon məşğulluq idarəsinə gedərək özünə məşğulluq proqramına qoşulmaq istəsə də, ona məşğulluqdan atasına yaxın aylarda heyvan verildiyi üçün və eyni həyətdə yaşadıqları üçün düşmədiyi bildirilib. Şikayətçi onu da əlavə edir ki, özünə məşğulluq proqramına həyətində çoxlu mal qarası olanlara verdiklərini, kasıblara isə vermədiklərini deyir. Vətəndaş maddi vəziyyətinin pis olduğunu bildirərək ölkə başçısı İlham Əliyevə, vitse prezident Mehriban Əliyevaya və Sahil Babayevə müraciət edərək onun heyvanla təmin edilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin dilindən eşidək. Mən Göyçəvərin Çələkə kəndi sakini Əhmədov Əli Şakiroğlu. Mən buradan ölkə başçımız olan Canan Prezidentimizdən və birinci xanım Mehriban xanım Əliyevadan kömək istəyirəm. Mən 4 az yaşlı uşaq atasıyam, 3 oğlan 1 qız. Özüm 230 manat maaşı işləyirəm. Onun 100 manatın yol pulu verirəm, 80 manatın kredit ödəyirəm. O yani orada vəziyyətimiz pisdir. Sağ olsun Göyçəvərin icra hakimiyyəti başçısı Mehdi Məllim Salımzadə mənim evim uçurdu. Şifir alınmasında biraz mənə kömək elədi. Qalanını özüm kredit götürüb almışam. Mənim yoldaşım elə bir ki, bir ildir Göyçəvərin məşğulluğunda heyvan qeydiyyatındadır. Mən prosto atamla evim olmadığı üçün bir tirin altında yaşayıram. Amma belə ki, köyləm də ayrıdır, həyətim də ayrıdır, yani bölmüş gibi. Yani onun mənə aidiyyəti yoxdur, qazandı, və yaxud da mən qazanıla bilmiyorum. Ayrı-ayrı yani yaşayıram. Göyçəvərin məşğulluq xidməti elə bir mənim atama bir iki aylar heyvan veriblər. İndi gedirəm ki, mən deyirəm ki, qardaş, mənə yoldaşım orada qeydiyyatdadır, mənə heyvan verin, bu uşaqları mən saxlayayım, bir yolla böyüdüm da, indi mən oğurluq eləməli deyirəm ki, gələcəyin əskəridir. Mənə deyirlər ki, sən atama vermişik, get hala deyirsən deyir, sizə olmaz da, deyirəm, niyə görə olmur, atamdan bizə nə də şey var, deyir ki, olmur, tövləm də ayrıdır. Vəziyyətim pisdir, xahiş edirəm, mənə kömək edin, Göyçəvərin məşğulluğunda bizə təzyiq göstərirlər, deyir, sizə heyvan düşmək olmur, deyirəm, niyə olmur? Burada da malı eləsinə verirlər ki, qapısında ferması olana, çoxlu malı, heyvanı olanlara mal verirlər, kasıba vermirlər bu Göyçəvərin önündə. Baxılmır, deyir, get mənə, məşğulluq deyir ki, get hara deyirsən, deyir, valla, bax, 4 dənə uşaqdır. İkisi məktəbə gedir, indi gələn ildən 3-ü gedir, mən imkansızlıq dərdindən onları məktəbə də göndərməyəcəm. İmkanım yoxdur, gedib oğurluq eləyib məktəb paltarızat alası deyiləm ki, yoxdur, imkanım yoxdur. Gələcəyin əskəridir, burada bizə məşğulluğun qoyduğu bu belə körpələrə qoyduğu hörmət budur. Uşaqlarımın hüququ pozulub, xahiş edirəm. Mən ölkə başçımızdan kömək istəyirəm ki, bizə məlumat versin bura, xahiş edirəm, mənə bu heyvan alınmasında kömək eləsinlər. Otum da var, tövləm də var, ayrı, yəni atamdan da ayrı yaşayıram, bir evin altında yaşayırıq, ayrıdır, yenə təkrar edirəm. Prosto bizə kömək eləmir, mənə deyir ki, get hara deyirsən deyir, məşğulluqda mürvət müəllim var. Gedirəm onun yanına, onlar inan ki, bizi bir dənə qorxub çıxartmaqları qalıb. Hədələyirlər, mənə hədə qorxu gəlirlər. Çox sağ olun, Allah köməkiniz olsun, hörmətlə Göyçəvərindən Əhmədov Əli. Mən buradan Sahil Babayev cənablarından kömək istəyirəm. İlham Əliyevdən, Mehriban xanım Əliyevadan. Təşəkkür edirəm, çox sağ olun.